Parkinson xəstəliyinin hərəkətlə əlaqəli simptomlarına keçməsindən qabaq gəlin əvvəlcə bu xəstəliyin nədəd ibarət olduğunu xatırlayaq. Bu beynin irəliyən bir xəstəliyidir. Daha doğrusu reseptora bağlanan dopamin miqdarında azalmaya gətirib çıxaran bir xəstəlik. Dopamin miqdarı aşağı düşdükdə isə əsasən hərəkətlə bağlı problemlər meydana çıxır. Bu sayacaqlarımız Parkinson barədə danışanda bəhs edilən 4 əsas hərəkətli simptomlardır. Bunları əsas adlandırmamızın səbəbi Parkinson xəstələrində diaqnoz qoymaq üçün əsasən axtardığımız simptomlar olmalıdır. Bütün xəstələrdə bu simptomlara rast gəlinmir, ancaq onların əksər hissəsi xəstəliyin müəyyən mərhələsində bu problemlərlə üzləşir. Qeyd etdiyimiz kimi, irəlləyən xəstəlik olduğundan illər keçdikcə həm xəstəlik, həm də onun simptomları pisləşir. Haqqında danışacağımız əsas simptomların birincisi tremordur. Tremor adətən əllərdə və ya barmaqlarda başlayır və tremor qeyri-ixtiyari titrəmə deməkdir. Bunun baş verməsinin səbəbi isə əzələlərin çoxlu ardıcıl yığılması və boşalmasıdır. Yəqin ki, müəyyən şeyləri edərkən, məsələn, iynə saplayarkən əllərinizin qeyri-ixtiyari titrədiyini hiss etmişsiniz. İnsanlar həmişə cins şalvarımdakı cırıqlara görə mənə gülürlər. Mən də onları tez-tez tikirəm. Tikərkən də iynə saplayanda əllərimin necə titrədiyini görürəm. Bu titrəməni gözlərinizə damcı tökərkən də hiss etmiş ola bilərsiniz. Lakin bir Parkinson xəstəsində olan tremor belə titrəmələrdən çox daha pis olur. Daha tez-tez baş verir və xəstəni zəiflədir. Bu halın xüsusi bir adı da var. Bu istirahət tremoru adlanan ayrıcə bir tremor növüdür. İstirahət tremoru adından da məlum olduğu kimi ətraflar istirahət halında olduqda baş verir. Sükunət halı pozulduqda, yəni hərəkət etdikdə isə tremor dayanır. Tremorun nə vaxt olub, nə vaxt olmayacağını anlamaq üçün yaxşı bir yol gəlib bir qələm götürməyi təsəvvür etməkdir. Sizdə istirahət tremoru olsaydı, əliniz hələ qələmi götürmək üçün tərpənməzdən əvvəl masada durduğu halda titrəyərdi. Çünki əl istirahət vəziyyətindədir, əli istifadə etmirsiniz. Ancaq əlinizi hərəkət etdirməyə başlayan kimi əlləriniz və əzələləriniz artıq istirahət vəziyyətində olmur. Belə halda titrəmə dayanardı. Bu bəlkədə asanmış kimi səslənir. Fikirləşirsiniz ki, onda mən də əlimi daim hərəkətdə saxlayıram, ancaq elə də asan deyil. Bir çox Parkinson xəstəsi yenə də yazı yazmaqda çətinlik çəkir. Çünki gələmi əllərinə aldıqda, yazmağa hazır vəziyyətdə dayandıqda titrəmə yenidən başlaya bilər. İstirahət tremoru, tremurların sadəcə bir növüdür və müxtəlif halə bir sux hallarda, hətta normal sağlam insanlarda görə biləcəyiniz çoxlu başqa növləri də var amma parkinson xəstələrində gördüyümüz növü istirahət tremorudur. Haqqında danışacağımız digər bir hərəkət simptom isə rigidlikdir. Rigidlik özünü bərkimiş əzələlərdə də hiss ettirir. Rigidlik simptomu olan xəstənin qabından yemək götürüb yeməyi ağzına aparmaq üçün etdiyi hərəkətlər, məsələn, qolunu bükməsi sağlam insanlarda olduğu kimi rahat olmur. Həmin hərəkətlər bir rahat hərəkət yerinə bir neçə nizamsız hərəkətdən sonra baş verir. Parkinson xəstələrində olan bu ardıcıl nizamsız hərəkətlərin də xüsusi bir adı var. Buna dişli çark fenomeni deyilir. Dişli çark fenomeni adlanma səbəbi xəstənin hərəkətləri, məsələn, qolunu bükməsi dişli çarkların birgə ağır-ağır hərəkət etməsinə bənzəyir. Babamızın köhnə saatında görə biləcəyimiz dişli çarklar kimi bu sərtlik hissi əslində Parkinson xəstəsi üçün sadəcə hissdən ibarət deyil. Xəstənin qolu həqiqətən də daha sərtdir. Yəni sadəcə psixoloji bir hal deyil. Üçüncü hərəkət simptomu isə bradikineziyə adlandırdığımız çox yavaş hərəkətlərdir. Burada bradi sözü yavaş, kineziya sözü isə hərəkət deməkdir. Bradikineziya xəstədə özünü bir neçə fərqli şəkildə hiss etdirə bilər. Bu zəiflik və ya yorğunluq hissi ola bilər ya da sadəcə müvafiq bədən hissəsini hərəkət etdirə bilməmək kimi hiss etdirə bilər. Bu simptom özünü bir neçə müxtəlif bədən hissəsində göstərə bilər. Bradikineziya ola bilsin ki, sadəcə bir ətrafa bədənin bütün bir yarısını ya da bütün bədənə təsir etsin. Bradikineziya, yəni hərəkətlərin yavaşlaması, xəstənin normal tempdə hərəkət edə bilməməsini olduqca çətinləşdirir. Bunun necə bir vəziyyət olduğunu təsəvvür etmək üçün axırıncı dəfə bir hovuzda olduğunuz vaxtı xatırlayın. Suda bir yerdən başqa yerə gəzməyi ya da topu götürən dostunuzun arxasınca qaçmağı Yadda salmağa çalışın. Yəqin ki, necə yavaş gəzdiyinizi və ya qaçdığınızı xatırlaya bilirsiniz. Bu hərəkətləri etmək suda quru da olduğundan çox vaxt aparır. Bradikineziya da buna bənzəyir. Xəstə hərəkətləri edə bilir, ancaq çox-çox yavaş etdiyini də hiss edir. Bu əvvəlcə bəs etdiyimiz rigidlik, yəni sərtlikdən bir xeyli fərqlidir. Sərt və yavaş əzələləri müqayisə etmək mənim üçün adətən çaşdırıcı olur. Çünki oxşar səslənirlər. Ona görə də bunu əzələlərin onlara verilən əmrləri yerinə yetirməsi kimi düşünməyi xoşlayıram. Bəs qolunuza necə əmrlər verirsiniz? Sərtlik olduqda əmrlər əzələlərə göndərilir və əzələlər əmri qəbul edən kimi hərəkət etməyə başlayırlar. Sadəcə sərtlik faktoruna görə hərəkətlər çox nizamsız olur. Bradikineziyada isə yenə də əzələlərə əmrlər göndəririk. Məsələn ayağımıza topa vurmaq və ya qolumuza almanı götürmək əmrini veririk. Əzələlər bu əmrləri qəbul edir, ancaq bu əmri yerinə yetirməsi, yəni topa vurması ya da almanı götürməsi bir qədər vaxt aparır. Və bizim əzələlər tərpənmək vaxtıdır deməyimizlə, əzələlərin bizə cavab verməsi arasında baş verən gecikmə hərəkətləri çox, çox yavaştır. Deməli, Parkinson xəstəliyinin 4-cü əsas hərəkəti simptomu isə duruşun qeyri-sabitliyi dir. Yəni ayaq üstə duranda və ya hərəkət edəndə tarazlığı qoruya bilməmək Bunun duruşun qeyri-sabitliyi adlandırılır. Çünki sağlam insanda qaməti saxlamağa və tarazlığa kömək edən duruş refleksləridir. Xəstələrdə funksiyanı dayandıran da bunlardır. Bunlar funksiyanı dayandıranda da Parkinson xəstələrində ayaq üstə duranda natarazlıq və qeyri-sabitlik başlаyır. Duruşun qeyri-sabitliyi əslində xəstəliyin daha sonrakı mərhələlərində artıq bir neçə il mövcud olduqdan sonra meydana çıxan bir simptomdur. Bu Parkinson xəstələrini Ən çox zəiflədən simptomlardan biridir. Çünki bu qeyri-sabitlik onların tez-tez yıxılmasına səbəb olur və ya müstəqil şəkildə kömək almadan yərməyi o olduqca çətinləşdirir. Bu sadıqlarımız Parkinson xəstəliyinin 4 əsas hərəkətli simptomlarıdır. Duruşun qeyri-sabitliyini çıxmaq şərti ilə bütün bu simptomlar xəstəliyin erkən mərhələlərində başlayır və zaman keçdikcə pisləşir. Səbəbi də daha əvvəl qeyd etdiyimiz kimi, xəstəliyin tədricən irəlləyən olmasıdır. İllər keçdikcə xəstənin vəziyyəti də pisləşir. Bu simptomlar nəinki yalnız pisləşə, hətta Parkinson xəstələrində rast gəlinən bir çox başqa hərəkət problemlərinə də səbəb ola bilərlər. Məsələn, trimor xəstəliyinin erkən mərhələlərində çox yüngül ola bilər. Xəstə trimoru heç hiss etməyə də bilər, ancaq xəstəlik aylar və illər boyu irəllədikcə trimor da pisləşə və hətta digər bədən hissələrinə yayıla bilər. Məsələn, ən çox rast gəlinən hallara görə əldə və ya barmaqlarda başlayıbsa, Qistiça ayaqlara, hətta dil və dodaqlara yayıla bilər. Yəni tremor belə xüsusiyyətə malikdir. Duruşun qeyri-sabitliyi isə xəstənin qamətinə təsir göstərir. Xəstənin qaməti getdikcə əyilə bilər. Bunun da səbəbi əslində normal halda onu düz qamətli saxlayacaq əzələlərin xəstəlik zamanı sərtləşməsidir. Bu əyilmiş qamət də daha sonra problemlər yarada bilər. Xəstənin bütün gün əyilmiş vəziyyətdə qalması yığılmaq və zədələnmə ehtimalını artırır. Sərtləşmə bədəndəki bütün əzələlərə təsir etdiyinə görə də bu problemlərə səbəb ola bilər. Buna görə də xəstə bir müddət sonra mimika qabiliyyətini itirə bilər. Yəni gülməkdə və ya qaşlarını çatmaqda hisslərini göstərməkdə çətinlik çəkər. Səbəbi xəstənin heç nə hiss etməməsi deyil, səbəbi bütün üz əzələlərində hiss etdikləri sərtləşməsidir. Bu xəstənin ağzını ya da gözlərini hərəkət etdirməsini çətinləşdirir. Bunlar sərtliyin zaman keçdikcə səbəb olduğu problemlərdir. Bradikineziya da problemlərə səbəb ola bilər. Baş verə biləcək şeylərdən biri xəstənin normal yeriyişinin dəyişməsidir. Xəstə daha qısa addımlar atmağa və ayaqlarını sürüməyə başlayacaq. Bunun olmasının səbəbi də yavaşlayan hərəkətlərə görə xəstənin ayağını çox qaldıra və ya həmşəki qədər uzağa addım ata bilməməsidir. Bradikineziya səbəbi ilə xəstəliyin daha sonrakı mərhələlərində baş verəcək bir şey də budur ki, Xəstə yeriyir və hər şey normal görünür, ancaq birdən dayanır və ümumiyyətlə hərəkət edə bilmir. Və bu da bir neçə saniyə çəkir. Bu da ona görədir ki, bir neçə il sonra əzələlərin işi olduqca yavaşlaşır. Bunun da xüsusi bir adı var və donma adlanır. Bu halı donma adlandırdıq, çünki xəstə donur və ümumiyyətlə hərəkət edə bilmir. Duruşun qeyri-sabitliyi də daha sonra problemlərə səbəb ola bilər. Adətən xəstənin tarazlığı getdikcə daha çox və daha çox pozulur. Bu baş verdikcə xəstə yerimə qabiliyyətini itirə bilər. Bu biraz tarazlığı itirmiş kimi hiss etməklə başlayır. Bəlkə də əvvəlki qədər uzun məsafə yeyə bilməmək ya da yorulduqda bir qədər köməyə ehtiyac duymaq kimi. Ancaq bir müddət sonra vəziyyət pisləşdikcə tarazlıq o qədər pozulur ki, ayaq üstə dayandıqda yıxıla da bilərlər.